Dünənləri bir qədər biz hamımız şok yaşadı. Akşam saatlerinde çok böyle pis haber yaydılar ki, Azərbaycan Respublikasının xalq artisti Arif Babayev dünyasını dəyişib. İnanırsınız, elə pis təsir elədi hamımıza. Bütün haber portallarının çoxusunda demək, onun şekli gətirildi və adam sağ ola ola, kişi sağ salamat ola ola götürdülər onu kim elədi bilmirəm, necə eləyirlər bilmirəm. Mənim özümü də neçə dəfə o TikTok sosial şəbəkədən yolunu gedirəm, özü də tələsirəm, bir də görürüm. Baxıram, telefonu səsini də almışam. Mən nəsə olub almışam, baxdım ki, 280 çağırsız, zəng cavabsız. Elə qorxdum, dedim, ay Allah, görürsən, nə oldu? Cəmaat niyə belə yiyor mən? Götürmüşəm, görürüm ki, mənim çox istəyən bir nəfər ağlayır ki, bəs belə belə, deyilə göyə maşın aşıb, Allah irağ elə. Bunu yaymaqla siz nə qazanırsınız? Gəl, qızım! Ay, Arif Babay telefon xəttindədir! Ay, salam! Gözəl insan! Alo, Arif müəllim! Allah Allah sizə can sağlığı versin. Ömrünüz uzadın. Ömrünüzü uzatdılar. Sağ olasın. Kəlmək kəlmisiniz. Təşəkkür edirəm. Narahat olmuşsun. Çox sağ olun. Ömrünüz uzun olsun. Heç vaxt xəstələnməyəsiniz. Siz bizim mədəniyyətimizə çox lazımsınız. Sağ olun. Xəstələndə də eləyəm ki, top kimiyəm. İntəsiz çörək bunu da bəcə qazanmırız. Nə bilirəm. Yatsa da sağ olsun, yazmasa da. Eyb yox. Cavab. Allah. Maşallah, maşallah. Əski olmayasınız mədəniyyətimizdən. Sizin xidmətləriniz böyükdür. Minnətdaram, təşəkkür edirəm. Xalqımız sizi çox istəyir. Hamı sizə can sağlığı arzu eləyir. Var olasınız. Arif müəllim. Çox sağ olun, öpürəm. Bu hansı kanaldandır? Alo. O da deyim ki, çox sağ olun. Muğam sahəsi üzrə və mən digər sahədə olsam da Arif müəllim biz Azərbaycan musiqiçilərinin hamısının müəllimi sayılır. Əlbəttə, hamımız. Salamlayırıq Arif müəllimi burada. Onun öz çəkisi var. Allah can sağlığı versin.